Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə mütəmadi olaraq hər həftə ölkənin gündəmini müzakirə edirik. Bu gündə ənənəmizə sadiq olaraq ölkə gündəmi haqqında danışacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Xoş günümüzə gəlin. İlk növbədə sizi və sizin timsalınızda bütün Azərbaycan xalqını bayraq günü münasibəti ilə təbrik edirəm. İstərdim ki, bu bayram barədə sizin təbriklərinizi eşidək. Deməli, mən də təbriklərə qoşuram. Sizi də təbrik edirəm. Həqiqətən də bayraq millətin simasıdır. Böyük Məmməd Əmin Rəsulzadə və onun tərəfdarları 100 il, 101 il bundan qabaq bu bayrağı ucaltmaqla millətin simvolunu, millətin məfkurəsini, millətin dəyər və keyfiyyətlərini ehtiva ediblər və Azərbaycan xalqının dövlətçilik tarixinin cümhuriyyət mərhələsinin simvolu kimi qiymətləndirilməlidir bayrağımız. Bizim bayrağımız çox doğma və əzizdir. Şəhidlərimiz bayrağa bükülür, idmançılarımız bayrağı ucaldırlar və qurucu babalarımız Rəsulzadə və komandası bu bayrağı ucaltmaqla bizə sanki bir pasport vermiş olublar. Onların ruhuna rəhmət diləyirəm, ruhları qarşısında baş əyirəm və onların dövlətçilik məfkurəsi bugünə qədər gəlib çatıb. Biz 91-ci ildə dövlət müstəqilini bərpa etdikdən sonra öz bayrağımıza da sahib çıxdıq. Bayrağımızı yenidən bərpa etdik, himnimizi bərpa etdik, gerbimizi bərpa etdik. Bu, millətin dünyada varlığının əlamətləri və təzahürləridir. Bu, millətimizin imzasının olmasının göstəricisidir. Təbii ki, mən şərəf duyuram ki, mənim müstəqil dövlətim var, mən müstəqil dövlətin vətəndaşıyam ki, mən buna nə münasibət ifadə etməsindən asılı olmayaraq. Biz müstəmləkədə doğulmuş nəsiliyik və o müstəmləkənin bitməsi üçün əlimizdən gələn etmişik. Bu günləri təəssüf olsun ki, bu hakimiyyətin yaratdığı şərait səbəbindən insanların bir qisminin bu müstəqilliyə bəzi hallarda hətta ikrahı yaranıb. Bu ikrahı aradan qaldırmaq üçün biz əlimizdən gələn etməliyik. Çünki bəzi insanlar o gündəli həyat sıxıntısı səbəbindən müstəqilliyə dəyər vermirlər. Təbii ki, yanlışdır bu. Çünki dövlət olmayan millət millət olmur. Bu baxımdan bizim bugünkü günümüzdə, yəni bayraqla bağlı olan günümüzdə, yaxşı günümüzdür, şərəfli günümüzdür, amma burada bir məqam var, ona mütləq toxunmaq lazımdır. Təəssüf olsun ki, bu illər ərzində müstəqilliyimiz bərpa olunduqdan sonra, xüsusən 93-cü ildən bugünə, Azərbaycan dövlətinin qurucularının haqqı yeyilir, onlar xalqdan gizlədilir, sanki Sovet dönəmində olduğu kimi. Məhəmməd Əmin Rəsulzadənin, Fətəli xan Xoylunun, Topçubaşının və o komandanın bütün üzvlərinin, bütün fədakarlarının, hətta sıravi müsavatçıların belə bu dövlətin bərqərar olmasının çox böyük xidmətləri var. Təəssüf olsun ki, biz onların haqqını hələ qaytara bilməmişik, bayraqlarını ucaltsaq da. Baxın, dövlət müstəqilliyinin bərpası günü Azərbaycanda iş günüdür. Dirçəliş günümüz iş günüdür. Belə olmamalı idi. Bizim Şaquli bayrağımız bilirsiniz ki, əksinə çevrilib. Bunu Noruz Məmmədov eləyib 18-ci ildə. Bugünə qədər də Şaquli asılmalı olan bayrağımızdakı prinsiplərin yeri dəyişib. Bəzən biz başqa dövlətlərdə bayrağımızı tərs asılmasına qəti etiraz edirik. Bəzi hallarda bayrağımızı başağa qoyulmasına, prinsiplərin yerinin dəyişdirilməsinə, bəzi hallarda hətta şüurlu şəkildə prinsiplərin yerinin dəyişməsinə diplomatik etirazlara qədər addımlar atırıq. Ancaq bugün gözümüzün qarşısında yenə Azərbaycan Partiyasının rəhbərliyi
Azərbaycanın Şaqulu Aslan bayrağı yerini dəyişib, prinsiplərin yerini dəyişib. Ona görə də başqa bir məsələ də var. Azərbaycanın bu hakimiyyət tərəfindən simvolu kimi təqdim olunan müqəddəs yerlərindən biri kimi bizim bayraq meydanı təbliğ edilirdi. Bugünlərdə bilirsiniz ki, aparılan qeyri-dəqiq bəzi hallarda korrupsiyanın güdazına gedən bayraq meydanımız yoxdur, bayraq orada dalğalanmır və bu da hakimiyyətin yaratmaz fəaliyyətlərindən biridir. Mən arzu edirəm ki, biz həm bayrağımızı, həm digər dövlət atributlarımızı hörmətlə alınaq, bizim bayrağımız Şuşada dalğalansın. Mən bunun üçün əlimdən gələni etmişəm, bundan sonra da edəcəyəm. Bu mənim bəlkə də siyasi fəaliyyətimin ən müqəddəs məqamıdır. Çünki Şuşada bayrağın asılması bu deməkdir ki, Azərbaycanda rifah var, bu deməkdir ki, Azərbaycan düşmənə əzib, bu deməkdir ki, müqəddəs olan torpaqlarımız bizə qayıdıb, şəhidlərimizin qisası alınıb, əsirlərimizin heyfi qaytarılıb. Mən o gündən yaşayıram və hesab edirəm ki, bayrağımızın Şuşada dalğalanmasının anını əlimizdən gələn etməliyik. Və ən vacibi isə Şuşada bayrağımız sancılacaqsa, bu deməkdir ki, Azərbaycanda iqtidar da dəyişib. Yəni, o arzu ilə bu günləri vətəndaşlarımıza müraciət edirəm. Nə olmasından asıl olmayaraq, kimin keçirməsindən asıl olmayaraq, bizim dövlət atributlarımızla bağlı olan, müqəddəs günlərimizlə bağlı olan bütün bayramlar bizim bayramımızdır, yəni millətin bayramıdır. Ona görə də bu bayram münasibətlə xalqımızı təbrik edirəm və içimdə yaşatdığım arzular həm də bizim siyasi uğurlarımıza, milli çıxarlarımıza aid olan uğurlardır və arzu edirəm ki, Azərbaycan həmin uğurlara qovuşsun. Əli bəy, müxalifət partiyalarının liderlərinin, bəzi partiyaların liderlərinin dərimi masası keçirildi və sabiq Səhiyyə Naziri Əli İnsanov da orada iştirak elədi və müxtəlif bəyanatlar səsləndirildi, birgə mübarizə təklif olundu. Ümumiyyətlə, bu dərimi masadan və bu birlikdən hansı irəliləyişi, hansı addımları gözləmək olar? Perspektivli bir addımdır mı bu? Əvvəl onu deyim ki, orada müxalifət liderləri deyil, hətta partiya sədrləri də deyil. Çox qarışıq bir format toplanmışdı. Çünki sıravi şəxsdən başlanmış mətbuat nümayəndəsi, siyasi məhbus və keçmiş nazir, partiya lideri, sonra üç partiya sədri iştirak edir dərmi tədbirdə. Düzü, mən o format seçiminin mahiyyətini anlamadım. Oradan görünür ki, sırf nüvə adamların subyektiv olaraq seçib masa ətrafına topladığı şəxslərdir. Nə deyə bilərəm? Mən hesab edirəm ki, Azərbaycanda kimi ilə yaxınlaşıb təşkil oluna bilirsə, birləşə bilirsə, bu müsbət haldır. Hesab edirəm ki, Azərbaycanda müxalifətin tam olaraq birləşməsi mümkün deyilsə, onların tam olaraq bir masa ətrafında əyləşməsi mümkün deyilsə, o zaman imkanları masa ətrafında birləşmə imkanları olan partiyaların bir araya gəlməsi, siyasətçilərin bir araya gəlməsi, ictimai adamların bir araya gəlməsi, heç bilməm hansı formata müraciət edim ki, o bütövlükdə o formatı ehtiva etsin. Daha çox mənə belə gəlir ki, o yığılan heyəti bu hakimiyyətdən revanş almaq istəyi olan komanda kimi təqdim etmək daha düz olar və bu yolda bəzi istisnalarla çox amansız, hətta bəzi hallarda qanundan kənar güc müstəvisində belə hakimiyyət məsələsini həll etmək arzusunda olan bir siyasətçilər toplumu idi. Nəyə görə bir meyyar tapa bilmirəm seçim üçün? Çünki çox rəngarəng bir heyət idi. Misal üçün, mən anlaya bilmirəm, o heyətin içərisində ən radikal üsullarla mübarizə aparan şəxslə yanaşı, hökumətə islahatlar paketi təklif edən bir başqa bir partiya sədri bir masa ətrafında əyləşmişdi. Orada Əlim İnsanov istisna olmaqla, digərləri Elçibəy komandasının üzvlərinə aid edilən şəxslərdir və əksəriyyəti o dövrdə yüksək dövlət vəzifələri tutmuş şəxslərdir. Misal üçün, hamı da bilir ki, akademik İnsanov bu
hakimiyyətdən uzaqlaşdırılması üçün mən cəbhə müsavat hakimiyyəti nəzərdə tuturam. Əlindən gələnini etmiş adamdır. Sonra nazir olduğu dövrdə o şəxslərin ünvanına bəzi hallarda ən sərt söz deyənlərdən biridir. Bu adamların bir masa ətrafında əyləşməsi mənə çox təəccüblü gəlir. Yəni, onları nə birləşdirir məsələsinə sualına cavab axtaran zaman mən elə gəlir ki, bu daha çox bu hakimiyyətin nə yolla olur olsun uzaqlaşdırılması və onun yerin tutulması niyyətindən doğan bir konglomeratdır. Və bu qarışıq miks bu siyasətçilər toplumundan mən düzü bir ciddi bir şey gözləmirəm, amma bütün hallarda düşərgə yoldaşlarımızdır. Onlara uğur arzu eləyirəm. Onların vasitələri, mübarizə vasitələri və ən vacibi hakimiyyətə münasibəti, hakimiyyət dəyişikliyi vasitələrinə yanaşmaları eyniliyi təşkil edir. Bu baxımdan onların yığılmağı da bunu təsdiq edir, göstərir. Mən hesab eləyirəm ki, birləşə bilənlərin birləşməsi prosesi Azərbaycanda getməlidir. Müxalifət düşərgəsində aydınlıq yaranmalıdır. Kimlərsə ölkədə hamı eyni cür baxa bilməz siyasi proseslərə. Kimsə bunu inqilab yolu ilə, çevriliş yolu ilə, icazəsiz kütləvi tədbirlər yolu ilə görə bilər vəziyyətdən çıxış yolunu. Mən bu yolu alternativ yolu görmüşəm, bunu da ifadə eləmişəm. Hesab eləyirəm ki, bizim hələlik dinc yolla bu hakimiyyəti yola salmaq potensialımız tükənməyib. Bu potensial qalmaqdadır. Ona görə vasitələrinin uyğun olan tərəflərin bir araya gəlməsi, bir masa ətrafına toplanması və müxalifət daxilində güc mərkəzlərinin formalaşması çox labüddür. Və hesab edirəm ki, o addımda o nöqtəyi nəzərdən pozitiv məna daşıyır. Və nə deyə bilərəm? Kim hansı başlanğıcda varsa, ona uğur arzu eləmək lazımdır. Onlara müvəffəqiyyətli fəaliyyət arzu eləmək lazımdır. Hər yolun öz yolçusu var. Hər siyasətçilər nə edirlər? Siyasətçilər ideya əmtəəsi istehsal edirlər. Burada alıcı, burada qiymət verən cəmiyyətdir. Əgər cəmiyyətimizin çox hissəsi bu revanşist hisslə yaşayıb hakimiyyəti dəyişmək və o komandaya, o heyətə dəstək vermək istəyəcəksə, onda deməli bu cəmiyyətin çox hissəsi onu istəyir və haqlıdırlar. Əgər bizim yolumuzu düzgün görəcəklərsə, təbii ki, bizə dəstək verəcəklər. Və bizim bildiyimiz bir dənə dəqiq bir şey var, bu hakimiyyət getməlidir. Mən istəyirəm ki, bu hakimiyyət dinc yolla getsin. Mən istəyirəm ki, bu hakimiyyət məxməri yolla təhvil versin öz postunu. Mən istəyirəm ki, Azərbaycanda qardaş-qardaşa qarşı silah və gücü istifadə etməsin. Ondan başqa, mənim əldə etdiyim məlumatlara görə, mənim söykəndiyim informasiya mənbəyinə görə bu hakimiyyətdə olan insanların mütləq əksəriyyəti etdikləri ən azı cinayət səbəbindən, bəzi hallarda bu millətə nifrət səbəbindən, bəzi hallarda xarici dövlətlərdən vəsaitlərini yerləşdirdiyi və orada yaşamaq arzularından, ailələrini ora çıxarıb onların yanına getmək istəklərindən, bu cinayətlərin ötbasıda edilməsindən, hətta bunların içərisində mən istisna eləmirəm ki, bu Ermənistanda qurduğu biznes səbəbindən onlarla münasibətlərin normal davam etməsini istəyir. Ola bilər təkəm seyri idi o adamlar, amma onlar da olmamış deyil yəqin ki. Yəni, bu baxımdan bu hakimiyyət, hakimiyyətin içərisində olan çox çeşitli yanaşmalar Azərbaycanı silkələyə bilər, laxlada bilər, dövlət olaraq bir sıradan çıxa bilər. Bu baxımdan mən evolüsyon yolunun tərəfdarıyam, təkamül yolunun tərəfdarıyam. Mən inanıram ki, biz Azərbaycan iqtidarını gətirdiyimiz faktlarla, gətirdiyimiz dəlillərlə, səsləndirdiyimiz çoxsaylı cinayətlərin, arqumentləri və faktlarını çökdürücü geci tezi var bu məsələnin. Bu hakimiyyətin geriyə yolu yoxdur. Bu hakimiyyətin hakimiyyətdə qalmaq üçün şansı çox azdır. Sadəcə olaraq zaman məsələsidir və üsul məsələsidir. Biz elə etməliyik ki, əldə olunmuş nailiyyətlər itməsin. Bunlar var, etiraf etmək lazımdır müəyyən qədər. Amma edilmiş cinayətlər ki var, o cinayətlərin cavabı verilsin. Bu yanlış idarəçilik var uzun dövrlər, bunların cavabı verilsin. Və mən əminəm ki, biz intellektual müstəvidə bu hakimiyyətdən güclü olduğumuz kimi də, bu müstəvidə də bu hakimiyyəti çökdürməyə də davam etməliyik. Bu daha rasional yoldur mənim fikrimcə. Mən Azərbaycan xalqının daxilində düşmənçilik həddinə gəlib çatan münasibətlərin bərqərar olmasını istəmirəm. Rəvanlıq istəyirəm. Yanlışları yenə də qanun yolu ilə həllinin tərəfdarıyam. Bu yol, mən hesab edirəm ki, Azərbaycan xalqının vəziyyətdən çıxış yoldur. Biz əgər ölkədə dayanıqsızlığa qərar verəriksə, o istiqaməti seçəriksə, bizim dövlət olaraq mövcud olmağımızı istəməyən kənar dövlətlər bizi dağıdacaqlar. Bizim o cürdə cəmiyyətdə sabitlik yaradacaq institutlarımız mövcud deyil.
Bu baxımdan mən hesab edirəm ki, birləşə bilənlər birləşməlidir, hər kəsin özü yolu olmalıdır. Burada da heç kəs heç kəsi təhdid etməməlidir. Bolşevikcəsinə bəzən bizim bu seçdiyimiz yola, baxdığımız, bölüşdüyümüz dünya görüşünə təhdidlər var. Sanki hamı kimisə yolunu getməlidir. Həyat göstərir ki, bizim yol dediyimlərimiz daha düzdür. Mən 17 oktyabrda demişdim ki, icazəsiz mitinqlər yanlış yoldur. O mitingin təşkilatçıları təxminən 2 həftədən sonra, məndən sonra mənim dediyim sözləri dedilər. Mən dedim ki, 100 min, 200 min adam çıxmayana qədər küçəyə, polis və ordu içərisində, xüsusi xidmət orqanları içərisində, dövlət orqanları içərisində bizim tərəfdarlarımız aşkar şəkildə üstün hala gəlməyənə qədər bu məsələləri güc müstəfsinə çıxarmaq olmaz. Amma bəziləri buna qərar verdilər. Sonra da bəlli oldu ki, mən deyənləri 2 həftə sonra təkrar etdilər. Əgər 2 həftə sonra mən deyilənlər təkrar olunacaqsa, elə əvvəldən mən deyəni desinlər, elə yolumuzu gedək, davam eləyək. Yəni bu cəmiyyətin, bu hakimiyyətə sevgisinin olmaması, bəzi hallarda düşmənçiliyin olması, bəzi hallarda nifrətin belə çağlaması faktdır. O insanların o hisslərindən, emosiyalarından sui-istifadə eləmək olmaz. Biz bu cəmiyyətə məsuliyyətli tərəfi, hətta insanların emosiyaları, o nifrəti haqlı olsa belə, biz o nifrəti hüdudlamağı bacarmalıyıq, sərhədləməyi bacarmalıyıq və o nifrət enerjisinin, dağılıcı enerji keçməsinin qarşısı alınmalıdır, o momentin qarşısı alınmalıdır. Biz buna qadirik, mən hesab edirəm ki, Azərbaycan cəmiyyəti müdrik cəmiyyətdir və bu biz bu yolu seçəriksə, bu hakimiyyət gedəcək. Amma dinc yolla gedəcək, biz deyənlər olacaqsa. Bu hakimiyyətin qalmaq şansı yoxdur, mövcud deyil. Baxın da bütün addımlarından görsənir ki, bunlar qalmağa heç bir haqq etmirlər, üstə gəldi addımları da yanlışdır. Əli bəy, Samir Nuriyevin Prezident Administrasiyası rəhbərliyinin gətirilməsindən sonra siz necə düşünürsünüz? Samir Nuriyev Ramiz Mehdiyev kimi idarə etmə üslubunu seçəcək, yoxsa... Belə deyim, zaman-zaman həmin administrasiyanın prezidentin dəftərxanası roluna keçməyi planlaşdırılır. Mən ancaq ehtimalımı deyə bilərəm. Yəqin ki, onu ora təyin edən şəxs o postla bağlı, yeri gəlmişən deyim ki, həmin post, konstitusion postu, konstitusiyada nəzərdə tutulmuş dövlət vəzifəsi və qurumudur. O postun taleyi müqəddəratı ilə bağlı hansı planlar varsa, ona da uyğun həmin o Samir bəy fəaliyyət göstərəcək, hərəkət edəcək. Amma həmin şəxsin Ramiz Mehdiyev olması, o gücdə olması, o qüdrətdə olmasını düşünmürəm. Çünki ölkədə demək olar ki, əksər kadr potensialını tanıyan və onların təyinatında həlledici dərəcədə rol almış, xüsusən son 16 ildə dövlətin idarə olması və yönləndirilməsi xüsusi ağır çəkiyə malik olan bir şəxsi təcrübəsiz və bu vaxta qədər ictimaiyyət arasında belə bir addımları ilə fərqlənməyən bir şəxsin əvəz etməsi təbii ki, eynilik təşkil edə bilməz. Mən düşünürəm ki, o post gələcəkdə və düz də olar ki, elə edilsin. Azərbaycanda bir neçə post var ki, onların o mövcudluğuna ehtiyac yoxdur. O cümlədən baş nazir postuna ehtiyac yoxdur. Xüsusən birinci vice prezident postu yaradıldıqdan sonra ümumiyyətcə baş nazir postuna ehtiyac yoxdur. Prezident administrasiyasının səlahiyyətləri statusu endirilməlidir dəftərxana səviyyəsinə. Oradakı şöbələr zəiflədilməlidir. Ya ölkədə nazirliklər ölkəni idarə etməlidir, ya prezident aparatının şöbə müdürləri. Burada bir ikililik var idi. Təbii ki, bu həm də subyektivlik vardı bu üstünlükdə. Hamı bilirdi ki, ölkə prezident administrasiyası tərəfindən idarə olunur. Həm qanun layihələri oradan gəlirdi, seçkilərin taleyi oradan çıxırdı. Bütün ölkədəki idarəçilik oradan həyata keçirilirdi. Sanki ölkədə bir nazirlər kabineti adlanan bir qurum yox idi. Baş nazir ümumiyyətcə görsənmirdi. Mən isə beləyirəm ki, bu günləri hətta bu yeni vizyonda da, yeni dizaynda da baş nazirə ehtiyac yoxdur Azərbaycanda. Prezident və onun birinci vice prezidenti məsələləri icra strukturuna rəhbərlik edib həyata keçirə bilərlər. Əlavə postların şişirdilməsi, təsis edilməsi, bu dövlət xərclərinin artmasıdır, bu dövlət yükünün artırılmasıdır. Nə ehtiyac var ki, indi prezident administrasiyasının rəhbəri əvvəlki səlahiyyətlərə malik olsun? Məktub yazırlar, məktublara nəzarət eləsin, cavab versin, məktubları gizlətməsinlər. Lazım olan instansiyaya çatdıra bilsin. Bu da olan səlahiyyətlərdir. Prezident administrasiyası dəftərxanadan başqa bir şey deyil. İndi kimi üçünsə post təsis edilmişdi o zaman, onu başa düşürdük. Yenə də bu işlər davam etdirilir, yenə də fərdlərə uyğun postlar təsis edilir. Bu ənənədən qurtulmaq lazımdır. Dövlətin strukturu, strategiya uyğunlaşdırılmalıdır, fərdlərə situasiya deyil, taktiki deyil, strateji qərarlar qəbul edilməlidir. Baxın, indi bunların son addımlarına diqqət yetirin. Vergi naziri, iqtisadiyyat naziri, əmlak naziri birləşdirildi.
Gömrük Naziri saxlanıldı kənarda. İqtisadiyyat, pul iqtisadiyyatın qurulmasına cavabdeh olan instansiyadır, dövlət orqanıdır. Vergi pul yığan, həmin instansiyadan pul yığan adam. Bu iki qurumun bir adamın əlində cəmlənməsi yenə də absurddur. Bu cür dövlət idarə olunmaz. Yəni, Mikayıl Cəbbarov vergi nazirində biraz abra salıb, indi bunun əlindən vergi nazirini almayaq, amma başqa biraz islahatlar aparmaq görüntüsü yaratmaq lazımdır deyib. Bu, nə gəldi bunun əlinin altına vermək də düz deyil axı. Əgər vergi nazirini, əmlak nazirini, gömrük nazirini birləşdirib, bir fiskal pul yığan bir qurum formalaşdırsaydılar və onun başına hətta Mikayıl Cəbbarov əyləşdirsaydılar, mən onu başa düşərdim və haqq qazandırardım. Amma yenə də bu situativ qərarlar ölkəni vəziyyətdən çıxara bilməyəcək və eyni zamanda bu ölkəni bu böhrana salmış kadrların yerini dəyişməsi, onların rotasiya edilməsi də ölkəni vəziyyətdən çıxara bilməz. Üstəgəl bunların fövqündə, bunların müabədində ölkədə idarəçilik fəlsəfəsinin əvvəlki kimi qalması ümumiyyətcə bizi böhrandan çıxara bilməz. Fəlsəfə dəyişməlidir, monopoliyalar ləğv edilməlidir, ölkədə iqtisadi azadlıqlar verilməlidir, siyasi islahatlara gedilməlidir, siyasi açılma şahidliyi etməli. Belə ola bilməz axı. Bu əvvəlki adamlar, əvvəlki düşüncə, yeni strukturlar bu kreslodan çıxardı, bu bir kreslo otuzdururlar, bu kreslodan götürüb, o birisi kreslo otuzdururlar və hansının avtobioqrafiyasına, siyasi bioqrafiyasına baxırsan, görürsən ki, bu adam filan yerdə işləyən zaman filan qədər səhvlərə, yanlışlara yol verir. Əli bəy, Oqtay Gülalıyev, hüquq müdafiəçisi Oqtay Gülalıyev ağır qəza keçirdi və bunun nəticəsində əməliyyat oldu. Amma vəziyyəti çox ağır olduğundan Heydər Əliyev fondu onun müalicəsini öhdələndi və xaricə aparıldı. Ümumiyyətlə, bu onun vurulması haqqında gəzən şayələr belə düşünür ki, insanlar ki, o qəsdən vurulub. Ümumiyyətlə, bu prosesə sizin münasibətiniz? Mən hesab eləyirəm ki, bu hadisə ən çox ölkə siyasi rəhbərinə lazım olmayan hadisə idi. Bu hadisənin mən təfərrüatlarını dəfə-dəfə izləmişəm, sonra da o hadisəni izləyirəm. Bir qərar verə bilmərəm, ancaq mən orada suiqəst versiyasını nəzəri baxımdan mümkün görürəm. Çünki indi verilən məlumatdan da belə aydın olur ki, Oqtay Gülalıyev xeyli müddət maşında saxlanılıb, hara aparılıb, necə edilib, bunun haqqında da istintaq hərəkətlərinə şahidlik etməmişəm. Və onu vuran adamın belə sakitcə insanı vurub, sakitcə düşüb yaxınlaşması da indi sual doğurur. Biraz mən günah sahibi olmaq istəmirəm, deyə bilmərəm, Allah bilər düzünü. Ancaq bütün gedişatından, hadisələrin gedişatından görsənir ki, burada kimlərinsə təxribatı nəzəri baxımından ola bilər. Mən biraz hesab eləyirəm ki, siyasi təcrübəyə sinad eləmək lazımdır. Yəni, Heydər Əliyev fondunun məsələyə qarışması, xüsusi təyyarənin ayrılması, onun Türkiyəyə göndərilməsi açıq göstərir ki, hakimiyyətin birinci ailəsi bu məsələdə maraqlı deyil. Yəni, onlar bu addımları ilə göstərirlər ki, bizim burada heç bir günahımız yoxdur. Və o münasibətin ifadə olunması göstərir ki, bu onlara qarşı qurulan təxribat ola bilər. Mən hesab eləyirəm ki, uzun illərdir şahidlik eləyirəm, uzun illərdir görürəm ki, Azərbaycanda keçmiş komanda, Azərbaycanı talayan, sümürən, bugünə salan komanda, təbii ki, İlham Əliyevin cavabdeh olduğu komanda, İlham Əliyevin təyin elədiyi komanda, Azərbaycanda öz nüfus çevrəsini daraltmaq istəmir, gəlirlərindən məhrum olmaq istəmir. Bəzi adamlar kənaraşdırıb, onların da sabotajlar olacaq. Prezident Əliyev 15 oktyabr müşavirəsində bu sabotajın olması barədə açıq bəyanat vermişdi. Bu yeri gəlmişdən onu deyim ki, öz komandasına çox əsaslıqla yanaşan bir komanda rəhbərinin ilk ifadəsi idi ki, mən çox ciddi şəkildə onun əndişəsini duymuşdum o bəyanatdan və mən siyasi təcrübəmin içində dəfə-dəfə belə hadisələrin şahidi olmuşam. Mən istisna etmirəm ki, Oqtay Gülalıyevin vurulması ilə ölkədə vəziyyətin gərginləşdirilməsi istəyən qüvvələr var. Əminəm və məlumata malikəm ki, 19 oktyabr mitingində insanlarla normal rəftar edilsin tapşırığının olmasına rəğmən insanlarımızla çox kobud şəkildə davranılıb, çox yersiz yaşa, cinsə, statusa baxmadan insanlar aşağılanıb, təhqir olunub bir sıra hallarda. Bunu da mən təxribat hesab eləyirəm və sadəcə olaraq cəzanın olmamasını, bu boyda hadisələrdən sonra cəzanın olmaması, bütövlükdə komandanın hadisəyə münasibəti kimi qiymətləndirilməlidir. Əgər cəza yoxdursa,
bu təxribat varsa, bu təxribat araşdırılıb, nəticə çıxarılmayıbsa və bunu ictimai qaydada cəmiyyətə təqdim edilmirsə, onda bizim bu məsələdən danışmağa yerimiz yoxdur. Amma hər halda bu təxribatın olması ilə bağlı biz dəfə-dəfə hadisələrə şahidlik etmişik. Bundan sonra da belə təxribatların ola biləcəyi ehtimalı yüksəkdir. Mən Oktay müəllimin yeri gəlmişkən onun ailəsinə güc arzu eləyirəm, ona can sağlığı arzu eləyirəm. O xeyli sayda siyasi məhbusumuzun hüququnu müdafiə edib, fədakar insandır, mübarizə aparan insandır, hansı düşərgədə, hansı mövqədə olmasından asılı olmayaraq. Dünya görüşü, siyasi dünya görüşü baxışları necə olmasına asılı olmayaraq, bu adama qarşı haqsızlıq edilibsə, hətta ola bilər ki, sui-qəsd edilibsə, təbii ki, ona dəstək vermək lazımdır, ona Allahdan sağlamlıq diləmək lazımdır. Amin. Təşəkkür edirik, Əli bəy, çox sağ olun. Buyurun, Elçin bəy. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.